Salam əziz şagirdlər, hər birinizi xoş gördük. Mən Gülər Orucova, FES Akademinin riyaziyyat müəllimiyəm. Bugün sizinlə birlikdə növbəti sınağımızın izahına baxırıq. Lakin sınağın izahına başlamazdan öncə xatırlatmaq istəyirəm ki, sizlər də bizim həm ödənişli, həm də ödənişsiz dərslərimizdən faydalanmaq istəyirsinizsə, bax ekranda gördüyünüz 077 598 38 00 menecer nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. İndi isə gəlin başlayaq suallarımızın izahına. Bu deməli suallar funksiya mövzusuna aid olan güvəndən seçilən suallardır uşaqlar. Başlayaq birinci sualdan. Nə deyir bizə birinci sualda? Deyir ki, y bərabərdir x kvadrat üstəgəl px üstəgəl q funksiyası üçün əgər y 1 bərabərdir -1 olarsa biz buradan p üstəgəl q cəmini tapmalıyıq. Deməli, burada verilən bu funksiyada bax fikir verin. X-in yerinə 1 yazanda y-ın qiyməti -1 alınır. Ona görə funksiyanın özündə gətirib y-ın yerinə -1 yazırıq, bərabərdir. Harda x görürsə yerinə 1 yazırıq. 1-in kvadratı, p vurulsun 1, üstəgəl q. İndi 1-in kvadratı 1 eləyir, p-ni 1-ə vuranda p eləyir, üstəgəl q bərabərdir -1-dirsə, bu 1-i də bu tərəfə atanda olacaq -1, işarəsini dəyişir. Onda -1, -1, düzgün cavab p üstəgəl q -2-yə bərabər olmuş olur. Yəni, birinci sualda testimizin düzgün cavabı B bəndi, B variantı alınmış olur. Keçirik ikinci suala. Nə deyir bizə ikinci sualda? Deyir ki, y bərabərdir kök altında x çıx 2 funksiyasının təyin oblasını tapın. Yadda saxlamaq lazımdır ki, əgər bizə cüt dərəcədən kvadrat kök verilirsə, həmin, baxın, kök altı ifadə, həmin bu ifadədə. Kökün altı ya müsbət olmalıdır, ya da 0. Yəni, x çıxılsın 2 böyük bərabərdir 0 şərtini ödəməlidir. Mütləq şəkildə. 2-ni də keçirirsiniz digər tərəfə işarəsini dəyişir, olur x böyük bərabərdir 2-dən. Bunu da biz cavab olaraq yazsaq, 2 də daxil olmaqla 2-dən müsbət sonsuza doğru olan ədədlər deməli olmuş olacaq. 2 müsbət sonsuzluq, baxın testimizin düzgün cavabı Y bəndi, Y variantı alınmış olur. Keçirik növbəti suala. Baxırıq burada üçüncü suala. Nə deyir üçüncü sualda bizə? Y bərabərdir 2x kvadrat üstəgəl 6x çıx 3 funksiyasının qrafiki əgər A nöqtəsindən keçərsə, buradan B-ni tapmalıyıq. Yenə bu nöqtədən keçirsə, deməli x-in yerinə 1 yazanda y-ın qiyməti bu B-ni ödəmiş olacaq. Ona görə gətiririk burada y-ın yerinə B yazırıq. Harda x görürüksə, yerinə bax, bu 1-i yazmış oluruq. 2 vurulsun 1-in kvadratı, 6 vurulsun 1 çıx 3. Onda B bərabərdir. 1-in kvadratı 1 eləyir elə. 2-yə vursan 2, 6-nı 1-ə vursan 6, çıx 3. Bunu da hesablasaq 8 çıx 3, deməli düzgün cavab 5 alınmış olacaq. Yəni, üçüncü sualda testimizin düzgün cavabı olur A bəndi, A variantı. Keçirik növbəti suala. Baxırıq dördüncü suala. Dördüncü sual deyir ki, verilən funksiyanın təyin oblasına daxil olan tam ədədlərin cəmini tapın. İndi bunu iki funksiya olaraq düşünə bilərsiniz. Təyin oblasını tapmaq üçün əvvəlcə ayrı-ayrılıqda hər birinin təyin oblasını tapacağım, sonra onların kəsişməsini götürəcəm. Deməli, x çıx 2-ni də böyük bərabərdir 0 yazmaq lazımdır. Bir də 5 çıx x-i da böyük bərabərdir 0 yazmalıyıq. Burada x böyük bərabər olur 2-dən. Burada mənfi x böyük bərabərdir -5-dirsə, bunu atdıq bu tərəfə. İşarə dəyişir, olur x kiçik bərabərdir 5-dən. İndi baxın, 2-dən böyüklər, özü 2 daxildir, 2-dən böyüklər. Bir də 5-dən kiçiklər. Bu da olsun 5-dən kiçik olan ədədlər. Onda belə çıxır ki, bu ikisinin kəsişməsi, bax fikir verin, 2 ilə 5 aralığına düşmüş olur. Düzgün cavab. Təyin oblasını tapdıq, amma bizdən bunu istəmir. Deyir ki, təyin oblasına daxil olan tam ədədlərin cəmini tapın. İndi burada daxil olan tam ədədlər hansılardır? 2, 3, 4, bir də 5. Bunların hamısını toplasaq, 9 üstəgəl 5, deməli 14-ə bərabər olmuş olacaq. Yəni, dördüncü sualda testimizin düzgün cavabı A bəndi, A variantı alınmış olur. Keçirik növbəti 5-ci suala. Nə deyir 5 bizə? Verilən bu xətti funksiyanın qrafiki OX oxunu hansı nöqtədə kəsir? Yadda saxlamaq lazımdır ki, yəni fərqi yoxdur, hansı funksiya olursa olsun, əgər OX oxunu, yəni absis oxunu da belə deyək, kəsən nöqtə deyirsə bizə, həmin nöqtələrin x-i var, amma y-ı yoxdur. Yəni, biz burada dərhal nə etməliyik? Gətirib, bax, bu y-ın yerinə 0 yazmalıyıq.
Onda belə çıxır ki, 2-də 1x çıx 5 bərabərdir 0-dırsa, 2-də 1x bərabərdir müsbət 5-dirsə, x də bərabərdir. Bu 5-i bu 2-yə vuranda düzgün cavab 10 alınmış olur. Yəni, baxın, x-in qiyməti olur 10, absisi 10-dur, amma ordinatı, yəni y-in qiyməti 0-dır. Baxırıq, bu nöqtə hansı variantda verilib? B variantı, deməli, bizim testimizin düzgün cavabı olmuş olur. Keçirik növbəti 6-cı suala. Buranı silirəm. Deməli, 6-cı sualda bizə deyir ki, y bərabərdir x kvadrat və y bərabərdir 2x funksiyalarının kəsişmə nöqtələrinin absislərinin cəmini tapın. İki funksiyanın əgər kəsişmə nöqtələri bizə soruşursa, yəni bu iki funksiya kəsişirsə, onda onları bir-birinə bərabər etmək lazımdır. Yəni yazırıq x kvadrat bərabərdir 2x-a. 2x-i atırıq bu tərəfə, olur x kvadrat çıx 2x bərabərdir 0-a. Buradan x-i çıxardırıq mötərizənin xaricinə, olur x çıx 2 bərabərdir 0-a. İndi hər birini ayrı-ayrılıqda 0-a bərabər etsək, bax, biz bu absisləri tapmış olacağıq. Burada deməli birincidə 0-a bərabər etdikdə x 0 olur. Amma buranı 0-a bərabər etsək, x çıxılsın 2 bərabərdir 0-a. İkinci deməli x-in qiyməti də müsbət 2 alınmış olur. Və bizdən tələb etdiyi bu nöqtənin, yəni kəsişmə nöqtələrinin absislərinin cəmini tapmaqdır. 0-la da 2-ni toplasaq, deməli düzgün cavab elə 2-yə bərabər olmuş olur. Yəni 6-cı sualda testimizin düzgün cavabı C bəndi, C variantı alınmış olur. Baxırıq 7-ci suala. Nə deyir 7 bizə? Funksiyalardan neçəsi xəttidir? Xətti funksiya hər zaman y bərabərdir. Kx üstəgəl b formasında olur. Deməli 8x çıx 5 bu xəttidir. X bölü 3. Bunu siz 3-də 1x kimi də yaza bilərsiniz. Bax, fikir verin. 3-də 1x üstəgəl 5. Həqiqətən də kx plus b formasında oldu. Deməli, bu da xəttidir. 4 çıx 2x, bəli, bu da xəttidir. Çünki burada bucaq əmsalı, deməli, mənfi 2-dir. X kvadrat üstəgəl 1 yox, bu xətti deyil. Bu kvadratikdir. 3 bölü x xətti deyil. Bu tərs mütənasibliyindir. Bir də 6x üstəgəl 5. Bunu da 6x 2-yə bölsən 3x, 5-i də 2-yə bölsən 2,5 olmuş olur. Yəni, baxın, 6-cı bənddə verilən funksiya da həqiqətən də xətti funksiyanın formulasına uyğun gəlir. Ona görə bu da xətti funksiyadır. Bizdən neçəsi soruşur deyənə 1, 2, 3, 4 deyirik ki, düzgün cavab 4 funksiya olmuş olur. Yəni testimizin doğru variantı olur A bəndi. Belə, keçirik növbəti suala. Baxırıq burada 8-ci suala. 8-də bizə deyir ki, aşağıdakı funksiyalardan hansının daha doğrusu qrafik y bərabərdir mənfi 2x çıx 1-ə uyğun gəlir. Birinci növdə biz burada baxmalıyıq ki, baxın, x-in əmsalı mənfi 2-dir. Bucaq əmsalı əgər mənfi olarsa, bizim funksiyanın qrafiki bu x oxunun müsbət istiqaməti ilə kör bucaq əmələ gətirməlidir. Əgər k mənfi olarsa. Fikir verin, A bəndində iti bucaq əmələ gətirir, A bəndi deyil. B bəndində iti bucaq əmələ gətirir, bu da deyil. Burada iti bucaq əmələ gətirir, bu da deyil. Qaldıq C ilə Y variantları arasında. Y bəndi də olmayacaq. Fikir verin, həqiqətən də x oxunun bu müsbət istiqaməti ilə iti bucaq əmələ gətirir, bu da deyil. Düzgün cavab olacaq C bəndi. Həm də burada bir şey bilməliyik ki, biz kx üstəgəl b deyəndə, baxın, buradakı mənfi 1 bizim funksiyanın qrafikinin y oxunu kəsdiyi nöqtəni bildirir. Həqiqətən də fikir verin, y oxunu kəsdiyi nöqtə bax, burada mənfi 1-dir. Ona görə 8-ci sualda testimizin düzgün cavabı C bəndi, C variantı alınmış olur. Keçirik növbəti 9-cu suala. Deyir, k-nın hansı qiymətində verilən bu funksiyanın, yəni y bərabərdir, k bölünsün x funksiyasının qrafiki 2-ci və 4-cü rüblərdən keçir. Əgər bu k, yəni bucaq əmsalı mənfi olarsa, yalnız və yalnız bu halda biz deyə bilərik ki, ikinci və dördüncü, yəni qrafik ikinci və dördüncü rüblərdə yerləşir. 9-cu sualda testimizin düzgün cavabı olur C bəndi. Amma deyilsə ki, k böyükdür 0, yəni müsbətdirsə, birinci və üçüncü rüblərdə deməli, bu funksiyanın qrafiki keçir. Yaxşı, baxırıq 10-cu suala. Nə deyir bizdə 10-cu sualda? Şəkildə parabolanın tənliyi aşağıdakılardan hansıdır? Baxın, təpə nöqtəsi verilib. Deməli, mən bu kvadratik funksiyanın, belə deyək də, qrafikin düsturunu, formasını yazanda təpə nöqtələrinə görə yazmalıyam. Y bərabərdir. Necə edir qaydamız, düsturumuz? A vurulsun, x çıxılsın, m-in kvadratı üstəgəl n.
İndi A-nı hələ ki bilmirik, olduğu kimi saxlayıram. X, M-in qiyməti burada -1-dir. Fikir verin, X oxu üzərində olan hər zaman M-i bildirir. Bu -1-dir. Buradakı mənfi ilə də gəlib toqquşanda olacaq müsbət 1-in kvadratı. Bəs burada n var, xeyr, yoxdur. Niyə görə? Çünki X oxu üzərində olan bütün nöqtələrin heç vaxt Y-i olmur. İndi bu üstə gəl, bura 0 yazmağımızın mənası yoxdur. Bunu buradan silirəm. Bəs yaxşı, A-nı necə tapaq burada? A-nı tapmaq üçün bizə köməkçi bir nöqtə verir. Deyirəm, bu nöqtənin koordinatları nədir? Y oxu üzərində yerləşdiyi üçün, uşaqlar, X-ı deməli 0-dır, Y-i 2-dir. Bax, bu nöqtəni gətirib burada yerinə yazıb tapmaq lazımdır A-nı. Y-in yerinə 2 yazırsınız, A vurulsun, X-in yerinə 0 yazırsınız. İndi 0-ın üstünə 1 gələndə 1 eləyir, kvadratı elə 1 eləyir, 1-i də vuranda A-ya olur A. Deməli, A-nın qiyməti burada elə 2-yə bərabər imiş. Onda, bax, bu funksiyanı gətirib aşağıda yazsaq, olur Y bərabərdir, 2 vurulsun, X üstə gəl 1-in kvadratı. Yəni, 10-cu sualda testimizin düzgün cavabı D bəndi, D variantı alınmış olur. Belə, bu da bizim bu suallar üçün sonuncu olan sualımızın izahı idi. Bir daha xatırlatmaq istəyirəm ki, sizlər də bizim həm ödənişli, həm də ödənişsiz dərslərimizdən faydalanmaq istəyirsinizsə, bax, ekranda gördüyünüz 077 598 38 00 menecer nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Videonu bəyənmək və kanalımıza abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.